Ə e, ahirəti, yəni cənnət və cəhənnəmi inkar edən insana çay, çörək vermək olar mı? Bəli, olar. E, olar. E, xüsusən də, yəni o insan yemək istəyirsə, e, yəni ona yemək vermək olur. Amma bir hədisdə Peyğəmbər sallallahu alayhi və sallam deyir ki, sənin yeməyini təqvalı yesin, təqvalı insanlar yesin. Və bunu izahında alimlər buyurur ki, yəni sən yeməyinə çağırdığın zaman, yəni yeməyə yəni çağırdığın zaman təqvalı insanları çağır. Yəni bu nəzərdə tutulur. Amma o kə qaldı, yəni kimsə Yəni yemək istəyirsə hətta qeyri-müslüman olsa belə, yəni ona yemək verməkdə bir problem yoxdur. Amma çağıraraq, yəni insan öz yeməyini yedirməsi gənəy belə bir halda, yəni din sahibi olan insanlar olsun.